Mən bu hadisələrin mərkəzində olmuş adamam. Ona görə bütün hadisələri ən incə detallarına qədər bilirəm. Yəni o dövrdə birinci Qarabağ savaşında Azərbaycana iki cür qüvvə gəldi. Biri milli vətənpərvər insanlar, yəni o vaxtı birisi də Rus zabitləri, Rus ordusunda Azərbaycan zabitləri xidmət eləmişdi. Biri var vətən, onlar öz xidməti və şeylərini atdılar, gəldilər vətənin müdafiəsinə. Yəni sırf milli vətənpərvər insanlar. Bir də Rus kəşfiyyatının agenturası kimi göndərildi bura, misyoner kimi. Yəni bunları indi bütün detalları ilə aydınlaşdırmaq çox çətindir də. Yəni kim bir vətənpərvər insan kimi gəldi bura, Rus hərbisində xidmət edən zabitlərdən. Kim agentura kimi gəldi bura. Ancaq bəzisi tamamilə aydın idi. Yəni Nəcməddin Sadıqov açıq şəkildə Rus zabiti kimi gəlib burada, erməniləri Azərbaycandan qorumaq üçün gəlib. Ağdərənin komandantı olub. Yəni bu biri var gizlindir, bilinmir. Təkrar edirəm ki, bu gerçək bir vətənpərvər idi, öz vətənini qorumaqdan ötürü öz xidmətini atdı. Bu cür insanlar çox idi. Bir də kəşfiyyatçı kimi gəldi bura. Yəni təxribat aparmağa, Azərbaycana xəyanətə, Rus imperiyasının maraqlarına xidmət etmək üçün. Yəni Nəcməddin Sadıqov, mən dəhşətə gətirəm budur ki, Nəcməddin Sadıqov açıq, aydın, bilinən. Elə bir ki, məsələn, burada Sülməramlıada ilə Rus ordusu girdi Qarabağa. Elədir, onun zabiti kimi idi ki. Bax, elə təsəvvür elə ki, Nəcməddin Sadıqov Rus zabiti ki, nətər ki, Sülməramlıları adı ilə girəndə komandan kimi gəlmədi. O cümlədən Nəcməddin Sadıqov 90-cı illərdə erməniləri azərbaycanlılardan qorumaq üçün gələn adamdır. Yəni açıq aşkar. Və dəhşət burasındadır ki, bu adam birinci, mən indi o vaxtı dəqiq rütbəsini bilmirəm, yəni mayor idi mu, növbədən kənar Rəhim Qaziyev ona polkovnik rütbəsi verdi. Aradan bir ay keçmədi, Əbülfəz bəy general rütbəsi verdi. Yəni bu belə bir açıq satqının vəzifələndirilməsi, rütbələrə çəkilməsi mən bu gün deyirəkləndir və şəxsən mən bunu bildiyimə görə Heydər Əliyev də hakimiyyətə gələndə mən aparatda işləmişəm. Yəni onda mənim Heydər Əliyev ilə konkret söhbətim olub ki, bu adam bu məqsədlə gəlib. Bu adamı rədd etmək lazımdır. Artıq o dövr idi ki, artıq atəşkəs elan edirdi. Onda Heydər Əliyev də etiraf elədi ki, mən də bilirəm bu Rus kəşfiyyatçısıdır. Dedi, bilirəm, sən düz deyirsən. Ancaq bugün artıq bizim Rusiya ilə münasibətləri korlamamaq üçün, elə bir ki, əslində bunu çalışırlar ki, göstərirlər ki, Heydər Əliyev təyin edibdir, yox. Bu, Ayaz Mütəllibovun vaxtında gəlibdir, sonra Xalq Cəbhəsi bunu daha yüksək rütbələrə çəkib, təkrarlayıram, ilk növbədən kənar olan rütbəni verib Rəhim Qaziyev, bir ay keçməmiş, təsəvvür elə, bir ay keçməmiş general rütbəsini verib Əbülfəz bəy. Bəli, Heydər Əliyev də gəldi, təəssüflər olsun ki, o dövrdə siyasət bunu oradan hərbidən uzaqlaşdırılmadı. Yəni, Azərbaycan hərbisində edilən bütün xəyanətlərin, bütün cinayətlərin təşkilatçısıdır Nəcməddin Sadıqov. Və təəssüflər olsun ki, bugünə qədər də bütün cəmiyyət bildiyi halda, bütün millət, bütün hərbçilər Nəcməddin Sadıqov bütün Dağlıq Qarabağın işğal edilməsindən tutmuş, Birinci Qarabağ savaşında araşdırın. Kəlbəcərin bütün hansı rayonlar panika salınıb, orada Erməniyə təhvil veribsə, onun başında Nəcməddin Sadıqovdur. Və sonda da tərtər hadisələri qədər dəhşətli bir cinayətin törədilməsini mənim zərrə qədər şübhəm yoxdur ki, təşkilatçısı da, ilham verəni də, sifarişçisi də Nəcməddin Sadıqovdur. Və yaxşı, bugünə qədər, indi o vaxtı tutaq ki, başa düşdük, mən o cəbhə dövründə bilirəm, Heydər Əliyev konkret mənə deyib də. Konkret deyirəm, söhbətim olub, mən çünki ilk gələn gündən dedim, bu adam budur da, bu uzaqlaşdırılmalıdır. Dedi, onsu da biz atəşkəs elan eləmişik, artıq müharibə dayandırılıb, yəni bugün o bizim üçün elə bir təhlükə deyildi. Ancaq biz onu oradan uzaqlaşdırsaq, yəni Rusiya ilə münasibətlərimizdə gərginlik yaranar. Yəni bunu dedi, yaxşı, o dövrü başa düşdük. Bəs indi bu qədər xəyanətin, bu qədər cinayətin törədən bir insan niyə əl qolunu sallayıb belə gəzir? Tərtər hadisəsi də konkret olaraq Azərbaycan dövlətinə qarşı, Azərbaycan dövlətçiliyinə qarşı, Azərbaycan ordusuna qarşı
misli görünməmiş dəhşətli bir cinayət aksiyasıdır, bir xəyanət aksiyasıdır. Və milli qürurumuza və zabitlərimizin şərəfini təhqir edən adam bugünə qədər hələ yeşə-yeşədə danışır ki, mənim adım niyə hallandırılır, sənin adın hallandırılmalı deyil. Sən gerçək mənada sənin cinayətlərinin mində birinin cəzası versə, sən ömürlük həbsdəsən ya güllələnmədəsən, şaqqalanmalısın. Yəni, mən bugün də heyrət edirəm ki, bax, mənə təəccüblü budur ki, bax, bu qədər illərdir da, 2017-ci ildən bəri bu Tərtərisində Nəcməddin Sadıqovun özü, bacısı oğlu, orada bu cinayətin təşkilatçısıdır. Buna niyə gözün üstə qaşın var deyən, biz bunu müzakirə etməliyik ki, buna niyə gözün üstə qaşın var deyən yoxdur. Yəni, bu nə vaxta qədər davam eləyəcək? Bunun günahı kimdədir? Nəcməddin Sadıqov nəyə arxeyindir ki, bu qədir əminliklə, bu qədir özündən iddialı, eyni səviyyədə bunun xidmətini olubdur. Bunun araşdırın görün, bir zabitin qardaşı aldığı məvacı zabitlərimiz var, gündəlik çörəyə möhtacdır. Ev yox, eşik yox, aldığı maaşla öz ailəsini dolandıra bilmir. Bu adam bura zabit gəlib də, bunun sərvəti milyardlarla ölçülür. Hərbi hissələri belə patamdatda olan bütün o hərbi hissələr, hərbi hissələrin arasında qarış-qarış kəsdi, satdı öz tayfasına, öz qohumuna, qardaşına. Bütün patamdatda onun bir dənə villası 1000 il bundan sonra işləsə o villanı o maaşından tikə bilməz. Bu başdan ayağa cinayətin içindədir, başdan ayağa xəyanətin içindədir. Təkrirəm, bugünə qədər niyə buna gözün üstə qaşın var deyilmir, mən şəxsən təəccüb edirəm. Yəni, tər-tər hadisə, milləti də aldatmaq mümkün deyil, millət hər şeyi bilir. Bax, mənim üçün aydında, bax, bugün hakimiyyətin ən böyük nüfuzdan salan, hakimiyyətə ən böyük hörmətdən salan, hakimiyyətdə xalqın qəzəbini, nifrətini yaradan ən böyük faktor tər-tər hadisəsidir. Bax, bunu kim qoruyur? Bu niyə cəzasını almır? Bu hələ hətta məhkəməyə çağırılmasını, bunun adının hallandırılmasını bu şəkildə belə özündən razı müştəbih şəkildə ki, mənim adım niyə Allah və kimin adı Allah, sən cinayətə görə kimi cavab verməlidir. Sən cinayətə görə başqası cəzalanmalıdır, ölüb də. Ona görə təkrirəm, mənim üçün də təəccüblüdür ki, bu adam indiyə qədər niyə cəzasını almır? Bunu kim qoruyur? Bunu kim müdafiə edir? Bu sualın cavabını tapmaq lazımdır. Bunda